Oldu. Her vaxtınız xeyir olsun, əziz Açıq Söz izləyiciləri. Proqramımızın növbəti canlı bağlantısında yenə sizindəyik. Əziz izləyicilərimiz, ilin sonuna gəlib çatdıq. 2020-ci il yaddaşımızda nələrlə qalacaq? Təbii ki, 2020-ci illə bağlı dünyada baş verən proseslər, xüsusilə pandemiya, qlobal pandemiya, yəqin ki, çoxlu ölkələrdə aldığı canlar bəşəriyyət üçün olduqca ağır oldu. Belə Azərbaycan da, vətənimiz də bundan istisna deyil. Amma bizim üçün bir də Cəbrayıldan Şuşaya qədər qazandığımız zəfərlər var. Bu zəfərlərin, necə deyərlər, prizmasından baxanda 2020-ci il yaddaşımızda həm də pozitiv nöqtələrlə, pozitiv anlarla da qalıb. Hər halda ilin sonuna gəlib çatmışıq, ili dəyərləndirəcəyik. Ötən il 3000-ə yaxın şəhidimiz olub. Şəhidlərimizin ruhu şad olsun, qazilərimizə can sağlığı diləyirik. Bizə Cəbrayıl, Füzuli, Qubadlı, ondan sonra növbəti etaplarda Laçın, Kəlbəcər, Ağdam, hər halda və nəhayət 8 noyabrda bizə Şuşa zəfərini yaşadan əsgərin qarşısında, zabitin qarşısında yer çəkən millət olaraq təzim edirik, sayğı göstəririk və sayğı göstərməliyik. 2020-ci ilin sonunda bir də biz ötən günlərdə Əsəriyyət Siyasi Partiya sədrlərinin və siyasətçilərin fikirlərini sizə təqdim etdik. İctimai sektorda olan qeyri-hökumət təşkilatı fəallarının da dəyərləndirmələrini sizə təqdim etdik. Bugün isə sizə 2020-ci ilə bir də hüquqşünas baxışını təqdim edəcək. Bizimlə Skype bağlantısında Milli Hüquq Evinin rəhbəri, hüquqşünas Nicat Gözəlovdur. Nicat bəy, hər vaxtınız xeyir olsun. Sizi də qarşıda gələn, yəni sabah Həmrəyli bayramımızdır. Gerçəkdən biz bayram etməsək də şəhidlərimizin xatirəsinə bunu qeyd etməliyik. Çünki hər zaman millət olaraq Həmrəyliyə ehtiyacımız var və yeni idi sizə də, ailənizə də, yaxınlarınıza da və vətənimizə, millətimizə və bütün bəşəriyyət üçün uğurlu olmasını diləyirik. Buyurun, efir sizindir. Təşəkkür edirəm. Xoş gördük sizi. Əlbəttə ki, 2020-ci ilin nəticələri barədə danışmaq həm qürur verici olur, həm kədərləndiricidir. Çünki hələ il başlamazdan əvvəl biz mən 2020-ci ilin çox gözəl il olacağı barədə proqnoz vermişdim və 2019-cu ilin sonunda Azərbaycanda baş verən hadisələr bu ilin gözəlliklə dolu olacağına bir işarə vermişdi. Əlbəttə ki, sevindirici və kədərləndirici işlərin hamısının düz ortasında bizim Azərbaycanda hələ bu gün artıq sayı 2820-ni keçmiş şəhidlərimizin qanı, yaralılarımızın qanı, zəhməti və bu gün Azərbaycan torpaqlarının bir çox hissəsinin işğaldan azad edilməsində iştirak edən müzəffər ordumuzun böyük şücaətini, rəşadətini göstərməliyik. Və sizə də qoşuluram. Allah onlara rəhmət eləsin. Yaralılarımıza şifa diləyirəm. İnşallah sağlam qalanlarımıza da dövlətimizin və xalqımızın böyük qayğısına ehtiyacları olduğu üçün həmin o qayğını görmələrini, o diqqəti görmələrini arzu edirəm. İnşallah. Əlbəttə, gözəl ildi, söz yox. Bir çox məsələlərdə 2019'dan, 2018'den, 2010. ildən ve bir çox illerden seçilen. İndi biz meseleye bakanda ki 2020. yıl nelerle yadda kaldı? Hadiselerle o kadar zengin il oldu ki, o cümleden de buna tek hüquq bakımından demirəm, hem de bir vatandaş olarak, bir ictimai şahs olarak da deyirəm ki, bu o kadar mükemmel məlumatlarla və mükəmməl hadisələrlə dolu oldu ki, yəni mükəmməllik tək onun bizim zövqümüzü oxşayan hissəsində yox, o cümlədən də qlobal dünya siyasətində Azərbaycanın yeri hissəsində də bunun bir önəmli məsələlər baş verdi. İndi nə haradan deyək, yəni həm gözəl o ildir, həm çətin ildir. Nicat Gözəl Bey, elə
Fevral ayının 9'undaki seçkilərlə başlayaq. Hər halda ötən ili biz belə Azərbaycan adına fiyasko ola biləcək, Azərbaycanda hüququn, demokratiyanın adına fiyasko ola biləcək bir acı olayla başladıq və çoxlarının düşüncəsinin əksinə olaraq bir saxta seçkilərin şahidi olduq. Siz də namizəd olmuşdunuz. Bax, mən istəyərdim o prizmadan yanaşaq məsələyə. O bir hüquqşünas kimi, bax, saxta seçkilər, saxta parlament və nəhayət savaşda parlamentin rolu, mövqeyi, Rus qoşunlarının Azərbaycana gəlməsi, yenə də parlamentin mövqeyi, bax, bunları istəyən bir hüquqşünas kimi sizdən eşidək. Təbii ki, suverenlik baxımından da, nöqtəyi nəzərindən də sizin fikrinizi alacaq. Buyurun, Nicat Bey. Təşəkkür edirəm. Deməli, məsələ burasındadır ki, biz ötən ili yadımıza salsaq ki, nə baş verir? Biz onu müəyyən bir mərhələlərə və müəyyən sahələrə bölmədik. Məsələn, tutaq ki, hüquq sahəsində nələr yadda qaldı, hərbi sahədə nələr yadda qaldı, media, milli dəyərlər, ictimai münasibətlər, ictimai həyat, dövlətçilik, bunların və parlamentarizm, parlament nə ilə yadda qaldı? Mən bir kəlmə demək istəyirəm. Parlament notariat orqanıdır, bax bu parlament. Və bu parlamenti necə ki təsdiq edilmiş siyahı ilə deputat yox, deputat olaraq oradadılar və bunun geriyə yolu da yox idi. Və mən sizə deyim ki, bizim də iştirak etdiyimiz və o rəzalət olan bir seçki oyununun nəticəsi Azərbaycan xalqının özünə daxili inamını və ləyaqət hissini bir alovlandırmışdı ki, yəni ki, koronavirusla bağlı hadisələr gəlməsəydi gündəmə, yəqin ki, bu deputat seçkilərinin, bu deputat təyinatlarının və yaxud da bu rəzalətli bir seçki oyununun nəticəsi bəlkə də başqa tərəflərə də gedib çıxacaqdı. Amma yenə də dövlətçilik baxımından, hətta namizədlər də belə bir sivil mübarizə yolunda müraciətlərimizi göndərdik. Qərarların ləğvi, yəni seçki məntəqələrindəki qərarların ləğvi ilə bağlı şikayətlərimizi verdik. Hətta mənim özümün iştirak etdiyim 19 saylı Nərimanov seçki dairəsində 10 seçki məntəqəsinin nəticələri ləğv olundu. Halbuki 12-si bəs idi ki, artıq dairənin nəticələri ləğv olunsun. Həqiqətən də Azərbaycan Respublikası Milli Məclisinin deputatı olmağa layiq olan bizim gənclərimizin, ictimai şəxslərimizin qutu-qutu səsləri uğurlandı və biz nələri gördük, nələri gördük və inanır ki, elə bir vəziyyət yaranmışdı ki, 2019-cu ilin sentyabr ayından başlayaraq Azərbaycan Respublikası Prezidentinin Azərbaycanda kadr islahatları ilə bağlı apardığı işlər nə qədər xalqda ümid yaratmışdısa ki, doğrudan da biz yeni bir Azərbaycana doğru gedirik, çiçəklənəcək bir Azərbaycana doğru gedirik, birliyə və həmrəliyə nail olmuş bir xalq formatına gedirik. Onun hamısı yenə də müəyyən idarə edilən strukturlar tərəfindən, yəni müəyyən idarə edilən o kolon tərəfindən, müəyyən onlara bəlkə də qoyulan mayalar tərəfindən. Mən de dəqiq bu il, yəni bizim, mən bilirəm ki, bu il bizim hesabımıza deputat kreslosunun qiyməti 5-10 dəfə qalmışdır. Yəni, bu məsələ də var. Yəni, mən düzdür, o büdcəyə geçsəydi daha maraqlı olardı, amma istənilən halda görürsünüz ki, Azərbaycana qarşı çox böyük bir təxribat oyunu oynanmışdı həmin o deputat seçkiləri ilə bağlı və Azərbaycanın beynəlxalq aləmdə imicinə də çox kobud bir, belə deyək, bir təpki var idi və bir sıxıntı var idi. Bu parlamentin qəbul etdiyi qərarlar deyəndə ki, yenə deyirəm, ora nə göndərilirsə dərhal təsdiq olunur, bir vergülü bir nöqtəsi dəyişdirilmir. Hətta mən müxalifətçiyəm deyib, özünü millət vəkili adlandıranlar və yaxud da mən millət vəkiliyəm deyənlər hələ özləri də hüquqən başa düşmürlər ki, Milli Məclisin daxili nizamnaməsində, Azərbaycan Respublikasının konstitusiyasında ümumiyyətlə millət vəkili deyilən bir vəzifə də yoxdur, bir status da yoxdur. Deputat statusu var. Milli Məclisin üzvü ola bilərsən, deputat ola bilərsən. Amma hər dəfə televiziyadan, müxtəlif saytlardan
xalqın iyrəndiyi bu adamların bir çoxunu millət vəkili kimi cəmaata sırmaq da düzgün deyil və medianın bu sahədə apardığı bir çoxlarının apardığı işlərdə savadsızlıqdan bir yana, o cümlədən də yaxalıqdan doğan bir məsələləri gördük. Amma bir digər tərəfi də var. Məsələn, D'Artagnan və üç müşketörün sıxılmasından sonra və medianın müəyyən o kəlbətinin arasının ağzından alındıqdan sonra artıq müəyyən inkişaf tərəfini də gördük. Lütfən o Aleksandr Duman'ın qəhrəmanlarını bizim izləyicilərimizə də qeyd edeyim. Çünki mən belə başladım. Çünki dırnaq üstündə dedim. Əli Həsənovu nəzərdə tuturam. Üç müşketörü də hamı bilir. Yəni onun ətrafındakı müşketörləri kim tanımırdı? Bizim dərdimiz onda deyil. Dərdimiz ondadır ki, bugün Ramiz Mehdiyevin, həmin o Əli Həsənov D'Artagnan'ın, keçmiş Nazir Əli Həsənovun və digərlərinin bütün komandası və kadrları özlərini bir texnolog olaraq dövlətdə yenə saxlayıblar və bir çox hallarda da o cümlədən də Ali Baş Komandanın da müharibə əməliyyatlarında verdiyi o əmirdən sonra da təxribat işlərindən əl çəkməmişdilər. Yəni bu məsələlərlə bağlı çox böyük danışmaq olarsa insanlarımızı yormaq istəmirəm. Yəni yenə deyirəm, gözəl ildir, 2020-ci il gözəl ildir. Azərbaycan xalqının oyanış ilidir. Azərbaycan xalqının məğlub xalq ruhundan, məğlub xalq kompleksindən azad olunduğu ildir. Və bu qədər görülən işlərin qarşısında, yəni biz sonda yenə də səbrlə 2020-ci ili xoş notlarda, xoş ahəngdə yola salmağımız da vacibdir. Bu təqvim ilidir və növbəti təqvim ilində daha çətin ilə doğru gedirik və bu ildə də biz bir çox problemlərimizi həll etməliyik. Nicat bəy, üzr istəyirəm. Mən bu parlament məsələsinə, qeyri-legitimlik məsələsinə bir də qayıdacağım bugünkü verilişimizdə. Bir də sentyabrın 27-sində başlanan savaşımız baxımından və noyabrın 10-unda bağlanan saziş bəyanatla bağlı bir də sizin fikrinizi eşidəcəm. Amma mən ötən illərdə fronoloji ardıcılıqla, bax, fevralda o parlament seçkiləri keçirildi dırnaq içində və ondan sonra ölkəmiz qlobal pandemiyanın, belə deyək, dünya kimi əsirinə çevrildi. Ölkə, belə deyək, normal həyatını hər kəs itirdi. Tutulanlar da oldu, sağalanlar da oldu. Artıq təxminən 10 aydan çoxdur ki, Azərbaycanda bu proses davam edir. Hökumətin də bir də karantində fəaliyyəti oldu. Operativ qərargah təşkil olundu, təbib formalaşdı falan falan. Yəni onun fəaliyyətindədir. Bax, bir hüquqşünas kimi, bax, dünyada aşağı-yuxarı bu karantində COVID-19-la mübarizə üzrə dünya ölkələrinin təcrübəsi var. Bizim hökumətin fəaliyyəti ötən ildə necə qənaətbəxş hesab edilə bilərmi? Bax, bir obyektiv tərəfdən bunu dəyərləndirək. Mən şəxsən hökumətin pandemi ilə bağlı gördüyü işlərin heç birini qənaətbəxş hesab edə bilmərəm. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi tapşırıqların Azərbaycanda icrasına ehtiyac var idi. Bizim hökumətimiz digər dövlətlər kimi, digər hökumətlər kimi özündən yeni heç nə yaratmırdı. Müalicələr beynəlxalq protokola, kliniki protokola uyğun həyata keçirilirdi. Yəni, Dünya Səhiyyə Təşkilatının bütün dövlətlərə verdiyi tapşırıqların icrası kimi Azərbaycan hökuməti də o tapşırıqları icra etməli. Ancaq biz nə gördük? Biz verilən tapşırıqlardan da yararlanma istəyi olan oliqarxlar gördük. Varlanmaq eşqi ilə yaşayan oliqarxlar gördük. Yüksək çinli dövlət məmurlarının, hətta Ümumdünya Səhiyyə Təşkilatının tapşırıqlarının icrası zamanı özlərinə bəzi məsələləri uyğunlaşdırmaq istədiklərini və bir neçə halda bunun da alınmasını şahid oldu. Və demək istəyirəm ki, Azərbaycan Respublikasında yaşayan əhali bir Qafqaz xalqı kimi və immunitet baxımından çox güclü xalq olduğundan bizdəki fəlakətlərin sayı o qədər olmadı. Biz aşırı təzyiq gördük, yersiz
komendant saatleri gördük. Əhalinin çölə çıxmasının yayın cırhacırında, yayın istisində D vitaminini qəbul etdirmək əvəzinə və qışa, payıza insanlarımızı hazırlamaq əvəzinə daha ciddi karantin gördük. Həmin dövrdə insanlarımızın marifsiz olmasından, hüquqi marifləndirmədən bizdə zəif olmasından irəli olaraq insanlarımızın narahatçılığını gördük. Vətəndaşlarımıza verilə biləcək 190 manatların verilməməsindən ötürü erməni çetəsinin Azərbaycan xalqına verdiyi zülmü gördük. Yəni bu məsələlərin hamısı nəhayətdə insanlarımızı alovlandırmışdı. Artıq insanlarımızın içərisində bir od püskürürdü. Yəni diqqət məsələsi, heysiyyət məsələsi, onsuz da insanlarımız hansısa bir formada narahatçılıq keçirdirdilər. Bir psixoloji durumda dəyişiklik var idi və bunun içərisində yenidən hansısa yersiz hərəkətlərin edilməsi. Amma qanunvericilik baxımından biz marifləndirmək əvəzinə cinayət məcəlləsinə və inzibatı xətalar məcəlləsinə edilən dəyişikliklərdən sonra bütün dünyanın həmin dəyişiklikləri eyni səviyyədə saxlamasına baxmayaraq, Azərbaycanda cərimələrin 10 dəfə artırılması və yaxud da 4 qəpiyə mayası olan tibbi maskanın 30 qəpiyə satılması, bu maskaların yerli yersiz taxılmasının müəyyən edilməməsi, mart, aprel, may aylarında hətta evində bir balaca qızdırması olub, yüz üçə zəng vuranların əlini qolunu bağlayıb xəstəxanalara aparılmasına baxmayaraq, sentyabr, oktyabr, noyabr, dekabr aylarında yüz üçə zəng vuranların 3 gün, 4 gün həmin o təcili yardım maşınını gözləməsi, mən dediyim bu sözlərin hər birinin arxasında bir günlük müzakirə var. Çünki əgər iş vaxtında doğru qurulsaydı və Səhiyyə Nazirliyi ilə təbibin arasında və digər bir təşkilatda da bu problemlərin həlli parçalanmasaydı, vahid idarə etmə sistemi olsaydı, korrupsiya oyunları olmasaydı, mən hesab edirəm ki, biz pandemiya ilə mübarizədə daha yaxşı nəticələrimiz olardı. Və yenə deyirəm, Azərbaycan xalqı bilirsiniz, ancaq ən çətin vəziyyətdə həkimə gedəndir. Son anda. Ona görə o qədər böyük immunitet özlərində yetişdiriblər ki, yəni biz bu dəqiqə başqa ölkələrdə, o belə deyək, səhiyyəsi inkişaf etmiş ölkələrdə olduğu kimi bizdə də o səhiyyənin inkişaf etməsi olsaydı, bir neçə il bundan əvvəl icbari tibbi sığorta ilə bağlı xidmətlərin həyata keçirilməsi olsaydı, bizdə letal nəticələr daha çox olardı. Yəni bu mövzu çox ağır mövzudur və pandemiya dövründə evə qapanmışların da içərisində o 190 manatı verməmə bir yana işləməyənlər, işə çıxmamağa məcbur olub sadəcə əmək haqqının bir qisminin alınmasını təmin edilənlər. Bilirsiniz, bu məsələlərin hamısı bu işləri idarə edənlərin Azərbaycan xalqına xidmət yox, sadəcə bizneslərinin inkişafı və böyük çıxarlar əldə etməsidir. Yəni özləri üçün, millət üçün yox, dövlət üçün yox, Azərbaycan dövlətinin başçısı üçün bu işləri görmədilər. Özləri üçün gördülər və bugün də bu işləri davam etdirirlər. Mən deyirəm ki, 2021-ci il ümumiyyətlə bu sahədə, yəni pandemiya və COVID-19 virusu ilə mübarizə sahəsində ən çətin il olacaq. Çünki artıq yeni ştamların meydana əmələ gəlməsi, İngiltərədən artıq SARS-2-nin yeni növünün dünyaya artıq sıçraması və s. Deməli, kimlərsə dünya üzərində bir eksperiment qurublar və nəticə etibarilə də dövlətlər məcburdular əhalisini qorumaqdan ötürü bu işin dalında dayansınlar və hərəkət etsinlər. Ümumiyyə Səhiyyə Təşkilatı ümumiyyətlə özü hazır deyildi bu işin başlanğıcında. Eksperiment apara-apara, insanları dovşan kimi eksperiment üzərində apara-apara, nəhayət ki,
son günlərdə müəyyən bu peyvəndlərin əmələ gəlməsi. Peyvənd oyunu başlanıb indi. Peyvənd biznesi başlanıb və bununla bağlı mən məsələn təklif edirəm. Azərbaycan heç bir halda nə Çinin, nə Rusiyanın, nə Fransanın, nə Almaniyanın peyvəndlərini öz üzərində istifadə etməməlidir. Çünki bizdən böyük bir ərazisinə görə, əhalisinin sayına görə və böyük qardaş olan bir Türkiyə var. Türkiyənin möhtəşəm alimləri var və bu alimlərin hansı peyvəndi seçdiyi halda Azərbaycan əhalisi də genetik olaraq bizim yaxınlığımızı, bir olmağımızı və ərazi yaxınlığında nəzərə alaraq eyni peyvənddən istifadə etməliyik. Çünki digər halda hansı letal nəticələrin ola bilməsinə bağlı heç bir başqa bir fikrim yoxdur hələ ki. Yəni hesab edirəm ki, biz özümüzü burada sığortalamalıyıq. Amma təəssüflər olsun ki, dünyanın bir çox ölkələrində testlərin verilməsi dövlətin birbaşa özünün vəsfəsi olduğu halda Azərbaycanda test biznesi ən yuxarı səviyyə qədər inkişaf etdi və test biznesinin sahibləri də pandemi ilə mübarizənin sahibləri oldu. Daha problem bundan qaynaqlanır və sonda bir məsələni də deyim. Bütün bu dövrdə pandemiya ilə bağlı bir şeydir. Azərbaycan xalqı, Azərbaycanın xeyirsevər insanları ən ağır günlərdə gücləri çatandan biri-biri ilə çörəklərini böldülər. Xaricdə qalan azərbaycanlılarımızın Azərbaycana qaytarılması da Azalın rəhbərliyi, hansı ki özündən başqa heç kimi tanımır, Azalın rəhbərliyi Azərbaycan əhalisinə zülüm verdi. Rusiya ilə sərhəddə Azərbaycan əhalisinə zülüm verdilər. Və hər dəfə də güya bu hansısa problemin qarşısının alınmasına yönəlmiş bir hərəkət idisə, mən hesab edirəm ki, bəziləri fürsətdən istifadə edib Azərbaycan xalqının heysiyyatını məhv etmək, xalqın iradəsini sındırmaq və ümumiyyətlə bir etimadsızlıq, inamsızlıq mühiti yaratmaq idi. Amma siz görürsünüz də nə oldu? Tovuz oldu. Tovuzdan sonra nələr oldu? Miting oldu. Dalıca nələr baş verdi və bunun hamısı məntiqi nəticə olaraq sentyabrın 27-sində verilən əmr oldu. Sentyabrın 27-sinə qədər olan olaylarla bağlı bir sualım da olacaq, bir iki sualım olacaq. Sonra biz savaş dönəmi bugün yəni istisnasız olaraq bugün Azərbaycan olaraq bizim ötən il üçün ən böyük olayımız Şuşa zəfəri, Şuşa zəfərinə qədər Cəbrayılın, Füzulinin, Zəngilanın Qubadlıdan azad edilməsidir. Biz bu zəfərləri əskərimizə, şəhidlərimizə, qazilərimizə borcluyuq. Hərdən bizə deyirlər ki, oponentlər, sizin kanalda yalnız tənqidlər səslənir. Biz tərif kanalı deyilik. Bizim kanalda tərif yalnız şəhidlərimizə, qazilərimizə aiddir. Və təbii ki, vətən üçün böyük işlər görənləri hər zaman tərif etməyə, xüsusilə bir daha təkrar edirəm və altını cızaraq ki, şəhid və qazilərimizə aiddir. Hörmətli Nicat bəy, çox maraqlı bir məsələyə toxundunuz. Pandemiya dönəminin korrupsiya tərəfinə toxundunuz bir hüquqşünas kimi. Mən də ötən ay COVID-ə yoluxmuş biriyəm. Mən niyə görə? Real yaşadığım üçün bunu sizdən soruşmaq məcburiyyətindəyəm. Yəni, ötən il yaddaşımda qalan, təsir qoyan bir olaydır. Bu olayla bağlı mən sizin fikrinizi öyrənmək istəyirəm. Təbii ki, hər kəs bunu yaşayıb. Ölkəmizdə COVID-ə yoluxan hər kəs bunu yaşayıb. Bu və ya digər şəkildə. Və yəqin ki, yanvar ayında inşallah bu səviyyə aşağı düşəcək. Amma hər halda bizə karantin dönəmində koronavirusla bağlı, COVID-19-la bağlı o korrupsiya tərəfləri çox önəmlidir. Yəni, biz toplum olaraq korrupsiyadan qurtulmayınca, mən bununla bağlı başqa sualım da olacaq, biz toplum olaraq inkişaf edə bilmərik. Bizim Xankəndinə bəlkə də yolumuz eləməz korrupsiyadan uzaqlaşmaqla, azad seçki ilə, azad parlamentlə gedir. Mən zəyin vurulmuşam poliklinikiyaya və mənə bir neçə dərman göndəriblər. Halbuki həmin dərmanlar, mənim istifadə edəcəyim dərmanlarım bəlkə 5%-ni, 3%-ni təşkil edir. Sonradan məlum oldu ki, bəlkə də bu hüquqşünas kimi siz bunları daha yaxşı bilirsiniz. Bu dərmanların silinmə məsələsi var. Yəni, filan xəstəyə filan qədər dərman verdi. Tutaq ki, mənə
10 manat civarında derman gönderirler. Bunu 100 manat silme meselesi var. Ben bunun araştırmamışım bir jurnalist kimi. Çünkü durumla bağlı olan. Siz necə, bu mümkündü mü hürmetli Nicat Bey? Bu korrupsiyalları mümkündü mü? Diğer taraftan dövlət xəstəxanalarında test etmədilər. Baku Medical Plaza və digər xəstəxanaların Facebook səhifəsində təbliğlərini görürük, reklamlarını görürük ki, bu da onların sanki bir növ möhtəkirlik hallarına səbəb olur. Apteklərdə baha dərmanlarının satılması. Bəllidir ki, dərman biznesindən kimlər məşğul olur. Bax, bununla bağlı sizin fikrinizi öyrənmək bir hüquqşünas kimi bizə maraqlıdır. Dərman biznesindən məşğul olanları Azərbaycanda hamı bilir. İndi əsas da orada bilirsiniz ki, bu bir neçə deputat da var orada. O bilirsiniz, belə maraqlı vəziyyət nədə yaranmışdı ki, evdə qal yadınızdadır da, hamı deyirdi evdə qal, acından öl, evdə qal, sağlam qal, evdə qal, salamat qal. Həyata keçirilən tədbirlər insanların salamat qalmağını təmin etmək üçündürsə, başqa bir məsələdir. Evdə qal və yaxud da həyata keçirilən tədbirlər insanların sağlam qalması üçündürsə, başqa bir məsələdir. Yəni, salamat qalmaqdan ötürü sonraki dövrdə hətta virusa yoluxanların sayının 10 dəfə, 20 dəfə, 30 dəfə artdığı dövrlərdə eyni küçəni hamı gəzmirdi mi? Bəli. Deməli, qərar qəbul edilən qərarların bir çoxu hətta gələcəkdə bu problemin biraz da şişməsi ilə bağlı idi. Hətta mən bir dəfə də bu barədə dedim ki, yoluxma saylarının hüquqşünas olaraq 5 nəfər yığışdıq, müraciət etdik ki, bizi operativ qərargahda verilən məlumatlara əsas olan sənədlərlə tanış olmağa buraxın. Gələk görək ki, siz bu məlumatı hansı sənədlərin əsasında verirsiniz? Təəssüflər olsun ki, nəinki cavab vermədilər, hətta adi qaydada kimlərləsə də əlaqə saxlayanda dedilər ki, bizi zibilə salmaq istəyirsiniz. Problem ondan qaynaqlanır. Yəni ki, aparılan, görülən o işlərin nəticə etibarilə Azərbaycan vətəndaşının sağlamlığına vurulan ziyandan gedirsə, bacardıqları qədər dərman sahəsində biznesini inkişaf etdirənlər bu işlərini gördülər. 1 manatlıq dərman 20 manatadır, 5 manatlıq dərman 50 manatadır. Elə dərmanlar da var ki, son dövrlərdə məndə olan məlumata görə 400-500 manatadır. Bəzən məlumatlar gəlir və o müraciət edənlərin içərisində hətta kiminsə xəstəxanaya yerləşdirilməsindən ötürü məbləğlərin tələb olunması və yaxud da mədəni surətdə istənilməsi məsələləri qalxıb ortalığa. Mən yenə deyirəm, Azərbaycan xalqı müzəffər ordunun əskərini yetişdirən xalqdır. Komplekslər dəf olub gedib, bugün Azərbaycan xalqı özünə başqa münasibəti gözləyir, Azərbaycan xalqı özünə hörmət gözləyir, Azərbaycan vətəndaşı məsələlərin izahını gözləyir. Yəni, heç kim deyə bilməz ki, mən nə istəyirəm, onu edə bilirəm. O məsələlərdən artıq kənarlaşmışım. Və çox üzücüdür ki, konkret olaraq, bax, dərman sektorunda baş verənlər Azərbaycan əhalisinin sağlamlığı üzərində bir oyundur. Siz dediyiniz evdə müalicə ilə bağlı paket. Bəyəri yadıza gəlir bir söz işlətdim. Dedim, qızdırması qalxanı evindən maşına basıb aparırdılar modullara, xəstəxanalara. Halbuki onu etmək lazım deyildi. Necə bugün hamı evində oturub, əllər olunub və ona daxil olan dərmanlardan istifadə etməklə özü-özünü sağalda bilir. Yəni, kimsə deyirsə ki, mən virusa qalib gəldim. Virusun dərmanı yoxdur. İnsan immunitetini qaldırmaq imkanı ilə, vitaminlər qəbul etmə imkanı ilə sadəcə bədənindən o həmin virusun
vereceği tehlikeni aradan kaldırır. Ona göre de insanlarımız hoş, ehval ruhiyada olanda, insanlarımız görülen işlerden sevinende, eser keçirtmeyende, psikoloji sarsıntılar keçirmeyende daha az hastalanacaklar. Kapamakla, bağlamakla vesaire başka işlerle bu problemin karşısı alınan değil. Çünkü elə dövlətlər var ki, əhalisinin sayı bizdən cəmsi 2 milyon, 3 milyon artıqdır. Amma onlarda yoluxmağın sayı bizdən bir çox dəfə artıqdır. Niyə? Çünki o dövlətlərdə səhiyyənin başında bizdəki kimi adamlar dayanmıyor. Onlar həmişə insanlara səhiyyədə xidmət ediblər. O insanlar da dərmanların və digər məsələlərin hesabına immunitetləri zəifdir. Bizim kimi son ölüm anında həkimə gedənlərdən deyillər. Bax, baş veren hadiseler de üzücüdür. Derman biznesi konkret olarak Azerbaycan için çok narahat edici bir meseledir. Benim dostlarım, çok yakın tanıdığım insanlar hastanelerde olublar. Hakikaten de oradaki hizmet, hekimin, tibbi personalın əziyyətinin kıymetini heç neyle vermek olmaz. Hakikaten de orada İnsanlara doğrudan da iğneler de vurulur, dermanlar da verilir vesaire. Hastahanada vurulan hastaya iğne aptekte 400 manatadır. Ama hastahanada pulsuz. Nerede bu? Mahiyeti nerede bu? Niye bu kadar paradoksal durum var Nicat Bey? Demeli, axı bilirsiniz ki, Azerbaycan halkı ümumiyyətlə çok istedadlı halk. Vay o gündən ki, o bu işleri idare eden bazı iş adamları, bazı oligarkların da cinsinde, zatında bir ermeni südü ve ermeni kanı var. Demeli, o istedadı insanları mahvetmeye, yönetmeye için imkanları var. Mahvedim kazanım, mahvedim kazanım. Bak, böyle bir problem yaşanır. Çok ağır bir meseledir. Yani çok ümit edirəm ki, nihayet ki son dövrdə bir neçə qərarlar qəbul ediləndə, yenə deyirəm, cərmələrin artırılmasından başqa. Evet. Kapanıbsa... Çok teşekkür edirəm. Bizim verilişimizin təxminən yarım saatdan artıq arxada qaldı. Problemlər çoxdur, ölkə problemləri, amma biz təbii ki, bugün əsas mövzumuz olan Şuşa zəfəri və Şuşa zəfərindən sonra Rus qoşunlarının Azərbaycanda yerləşdirilməsi. Bir başqa məsələ də var, ondan bağlı bir hüquqşünas kimi fikrinizi öyrənəcəm. Amma ondan öncə əziz izləyicilərin, zəhmət çatdırıram ki, bugünkü verilişimizin qonağı Milli Hüquq Evinin rəhbəri Nicat Gözəlovdur. Lütfən izləyənlər bəyənsinlər, imkan varsa paylaşsınlar ki, daha geniş auditoriyaya bizim verilişlərimiz xitab olsun. Çox təşəkkür edirəm hər kəs ki, verilişimizi izləyir. Hətta suallar da ola bilər, verilişimizin sonunda onlara vaxt ayıra bilərik. Nicat Bey, mən Kanal 13 efirindən deməli, aparılan bəzi internet sorğularını sizin nəzərinizə çatdırmaq istəyirəm. Yəni, ötən həftə aparmışıq bunları. Sizcə Qarabağ məsələsinin həll edilməsindən sonra, yəni söhbət bundan gedir ki, yəni biz Qarabağ məsələsinin həll edilməsini saymırıq. Amma hər halda Qarabağ məsələsi həll olunarsa, ondan sonra ölkəmizin ən böyük problemi nədir? Məmur özbaşınalığı və korrupsiya xalqı saymamaq rüşvətxorluq 70%. Güney Azərbaycanın azadlığı və Təbriz problemi 7%. Demokratik seçkilər və ədalətli hakimiyyət qurulması 11%. Qarabağda iqtisadi inkişaf və yenidən qurma 7%. Məni maraqlandırmır, mən siyasətə qarışmıram, az olun, dinc olun 5%. Deməli, bizim əhalini ən çox incidən Qarabağ məsələsindən sonra, indi siz bayaqları çox maraqlı bir məsələyə toxundunuz ki, bizi məğlub xalq statusundan bizim əskərimiz, bizim şəhidlərimiz, bizim qazilərimiz onu bizi xilas elədi. Amma bu korrupsiya məsələsi bir millət olaraq bizi inkişaf eləməyə qoymayacaq. Son günlərdə özüm də, elə mən bunu verilişin sonunda sizdən soruşacaqdım. Qoy elə indi soruşum ki, sonra tam Qarabağın statusu ilə bağlı söhbətimizi davam etdirəcəyik. Eyni zamanda Kanal 13-də başqa bir sorğu keçirdik ki, sevimli izləyicilərimiz, ölkədə hansı dövlət xidmətinin fəaliyyəti sizi daha çox qane edir? Deməli, rəyi soruşulanların 2% dedi ki,
gömrük xidməti, 5% yol polisi, 2% vergi xidməti, 5% səfərbərlik xidməti, 86% heç birinin. Mən şəxsən bu günlərdə gömrüklə bağlı problem yaşayan birisiyəm. Mən düşünürəm ki, rəyi soruşulanların əksəriyyəti haqlıdır. Elə hamısı haqlıdır. Çünki Dövlət Gömrük Komitəsində təyin olunan qiymətlər orada artıq bazar açıblar. Mən onun şahidi oldum. Ölkənin avtomobil sənayesi yoxdur. Ölkəyə daxil olan avtomobillərə kifayət qədər ağır gömrük rüsumları tətbiq olunur. Bir hüquqşünas kimi çox maraqlıdır ki, sizdən də bunu soruşaq. Amma tutaq ki, ölkəyə daxil olan avtomobilin qiyməti 5000, 6000-dirsə, onu 9000, 10000 dəyərləndirirlər. Digər tərəfdən insanlardan əlavə pul alırlar. Bax, budur məsələ. Bax, bunun özü korrupsiyanın legitimləşdirilməsi deyilmi, hörmətli Nicat bəy? Bir hüquqşünas kimi sizin fikrinizi öyrənmək maraqlıdır. Deməli, beynəlxalq hüquqa görə istehsalçı olmayan dövlət ərazisinə istehsal etmədiyi malın daxil edilməsinə görə gömrük rüsumu ala bilməz. Bizdə Şamaxıda bilirsiniz, böyük nədir o avtomobil? Aslan cuya istehsal olunur. Gəncədə cuya avtobus istehsal olunur və digər yerlərdə də eyni şey. Yəni, Azərbaycan beynəlxalq hüququn qarşısında hesabat vermək üçün lazım olan zavodları açıb. Zavoddumu, sexdimi? Yəni, məsələn, Astamandı gətirirlər, bir qapını şuruplayırlar, adı olur ki, istehsal etdik. Yəni. Ona görə də gömrük rüsumunun indiki halda tətbiqi o zavodların mövcud olmasına görə qanunudur. Digər məsələ tətbiq edilən o qiymətlərə münasibət. Deməli, hərə özünə bir dənə orada sayt yaradır. Bunu güya beynəlxalq saytdır və o saytda avtomobillərin xaricdəki satış qiymətlərini qəsdən 10 manat əvəzinə, 10 dollar əvəzinə, məsələn 10 min dollar əvəzinə 20 min dollar yazır. İstinad edilən rəqəmlərdən irəli gələrək sizin təqdim etdiyiniz yol fakturasının və yaxud da avtomobilin alış qiymətini ki, təqdim edirsiniz. Deyirlər ki, sizə təqdim etdiyin sənədlər qaydasında deyil və invoice-dəki qiymət qəsdən aşağı düşürülmüş qiymətdir. Görürsən bizim saytda yox ha, ingilis adı ilə bir saytda. Siz yazırsınız 10 min dollara gətirmişəm, amma həmin o sayt yazır ki 30 min dollaradır. O da deyir, gəl ortaq rəqəm tapaq, nə lazımdır eləyək və məsələni, problemi həll edək. Yəni, yəni bu bilirsiniz elementardır və bəlkə də çoxları bununla razılaşır, amma bununla razılaşmamaq lazımdır. Və bilirsiniz ki, Azərbaycanda korrupsiya həqiqətən də o piton ki, ağuşuna alar və sıxar və sümüklərini qırar, sinirlərini dağıdar. Bax, o korrupsiya Azərbaycanı o piton kimi ağuşuna alıb və hamı imkan verdiyicə biri bir yerə təyin olunan kimi hesab edir ki, oranın padşahıdır, ya bəyidir, xanıdır, bilmirəm, bəylər bəyidir və s. və götürürlər, başlayırlar öz əllərindən gələni etməyə ki, tezliklə bu problemi həll etsinlər və birinə də irad tutanda bax, parmaqlarını belə qaldırırlar. Deməli, çox maraqlıdır. Çox maraqlıdır. Yəni, mən sahib olsam, bu barmaqları elə oradan sındırıb kəsməlidir. Elə oradan. Əziz izləyicilər, siz Kanal 13 efirindən, biz hal-hazırda Baku efirində canlı yayındayıq, amma təbii ki, Kanal 13 efirindən də yayılırıq. Bizim verilişimizi hal-hazırda canlı izləyirsiniz və verilişimizin qonağı Milli Hüquq Evinin direktoru, hüquqşünas Nicat Gözəlovdur. Ölkə problemlərindən danışırıq, ötən ili dəyərləndiririk. Ötən il ölkəmizdə baş verənlər nədən ibarət idi? Biz istəyirik ki, 2021-ci ilə necə ki, indi bu və ya digər şəkildə Şuşaya gedə bilirik bugün. 2020-ci ildə ölkəmizdə saxta parlament olmasın, 2021-ci ildə ölkəmizdə korrupsiya olmasın, məmur özbaşınalığı olmasın. Mən nəyə görə bu sualı verdim?
Mən şahidi oldum. Əgər mən bugün media olaraq, Kanal 13 olaraq ölkə gündəminə gətirdiyimiz bu fikirləri hər zaman aktiv olaraq işıqlandırırıqsa, indi bu problemi bilməyənlərin onlarla, yüzlərlə insanın hər gün orada haqqı taxtlanır. Sən gömrük komitəsinin avtomobil terminalını necə özəlləşdirə bilərsən, necə özəl şəxsə verə bilərsən, necə hər gün maşın daxil oldu 50 manat, hər gününə görə 10 manat, Nazirlər Kabinetinin qərarını necə nəzərə almaya bilərsən? Yəni, mən şəxsən özbaşınalıq gördüm Dövlət Gömrük Komitəsinin mobil gömrük bölməsində, Meyvəlinin yanında yerləşən və bu məsələ ilə bağlı mütəmadi olaraq, istər Kanal 13 olaraq, biz istər digər saytlar da bu məsələnin üzərinə getməlidirlər ki, bu hər kəsin qapısını döyə bilən haldır. Necə ki, bizim hüquqlarımız azad seçkilərdə də tapdanır, azad seçkilərdən səsimiz alındığı kimi korrupsiyada hər birimizin həyatında olduqca böyük, yəni faciə yaradan, fəlakət yaradan millətin taleyində bir məsələdir. Nizar bəy, söhbətimizi elə 27 sentyabrla davam etdirək. Çünki bu məsələ, bu korrupsiya məsələsi yəqin ki 2021-ci ildə yenə də gündəmə gələcək, yenə bu məsələnin üzərinə gələcək. Amma 2020-ci ildən danışarkən mütləq və mütləq sentyabrın 27-sindən noyabrın 10-una qədər, xüsusilə noyabrın 8-inə qədər olan dönəm, indi 44 günlük savaş deyilir. Biz o savaşın apogeyi noyabrın 8-i Şuşanın işğaldan azad edilməsidir. Amma işğaldan azad edilən yurdlarımızda bizim qayıdış haqqımız var. Biz öz ərazilərimizi, ərazi bütövlüyümüzü təmin etmək, bu beynəlxalq hüququn prinsipidir. Necə ki, ermənilər illərdir self-determination, öz müqəddəratına təyin etmə hüququndan istifadə edib, dünyada bağırırdılar hüquqları haqqında. Əslində, öz müqəddəratına geçsin, Ermənistanda müdafiə eləsin və başqa ölkələrdə müdafiə eləsin. Qarabağ əzəli Azərbaycan yurdudur və bugün ölkə prezidenti də bunu qeyd etdi ki, biz Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 4 qətnaməsini icra etdi reallıq. Amma çox təəssüflər olsun ki, noyabrın 10-undan sonra durum dəyişdi. Mən istəyərdim ki, o status haqqında danışaq. Necə ki, cənab prezident dedi, statusu dəyişdim, amma status yenə də dəyişdi ayın 10-undan sonra. Bizim suverenli hüququmuz baxımından, bizim bir müstəqil dövlət olaraq ərazimizdə başqa ölkənin qoşunları 27 il öncə çıxarmışdıq, bugün yenə də gəldi. Bundan sonra bizim taleyimiz necə olacaq? Rus qoşunlarının Azərbaycanda olması, Azərbaycanda gələcək bizim müstəqilliyimizə, suverenli hüquqlarımıza hansı təhdidlər yaradır? Bax, bu haqda danışaq. Lütfən eşidirik sizi, efir sizindir. Əvvəl Tovuz hadisələri oldu və Bola Təşinov, İlqar Mirzəyevin və digərlərində şəhadət zirvəsində ucalmaları hadisəsi oldu və elə bir ki, bu Azərbaycan xalqında artıq bu problemin həllinə bir növbəti təkan və həmin dövrdə ermənilərin törətdiyi bir təxribatın qarşısının alınması məsələsi var idi və bilirsiniz ki, bu Bakı-Tiflis-Ceyhan xətti ilə Gürcüstan arasından keçən həmin o sahənin yaxın məsafədən ciddi nəzarətə alınması ilə bağlı idi və bu, yenə deyirəm, heç vaxt erməni öz başına bir oyun oynaya bilməz. Çünki erməni daim Rusiyanın və Fransanın qucağında oturmuş bir marionet dövlətdir. Orada təyin olunanlar da ya Rusiyadan, ya Fransa tərəfindən müəyyən istiqamətlərdən gətirilən adamlar ola bilər. Həmin hadisələrdən sonra da yadınıza gəlirsə, çox bir həm tartışılan, həm də ki, xalqın iradəsini göstərən 100 minə yaxın gəncin bir miting oldu ki, və Qarabağ savaşına prezidentə dəstək olduqlarını bildirdilər və dərhal da çox kifayət qədər insanlarımız könüllü olaraq cəbhəyə getməsi, orduya getməsindən ötürü müraciət etdilər. Elə sözlər var ki, elə hərəkətlər var ki, onu bəlkə də siyasi etika baxımından və yaxud da beynəlxalq protokollar baxımından rəsmi şəxslər edə bilməz. Amma ki, onu biz xalq olaraq etməliydik və biz həqiqətən də həm ictimai sahədə nüfuzu olan şəxslər, sözü olan şəxslər və xalqla bir yerdə bu məsələləri qabartdıq. Qabartmalıydıq ki, bunu haradasa görsünlər. Növbəti təxribata artıq
Həmin dövrdə, mən yenə deyirəm, hələ avqust və sentyabr ayının əvvəllərində Rusiya Ermənistanı inandırmağa çalışırdı ki, sən gəl bu işdən əl çək, 7 rayonu qaytar, Madrid prinsipləri ilə biz qalar işimizi görək və s. Sonradan yenə təxribata başladılar. Və o təxribatın nəticəsi olaraq da 27 sentyabrda artıq Azərbaycan tərəfindən Ali Baş Komandan, Silahlı Qüvvələrin Ali Baş Komandanı olaraq əmr verdi və ordumuz əks hücuma keçib. İlk 5 günün səyləri nəticəsində artıq Füzulinin bir hissəsi azad olunmuşdu və bu ermənilər üçün siqnal olmalıydı və dayanmadılar, geri çəkilmədilər, başa düşmədilər və əməliyyatlar da davam etdi. Təfərrüatların hamısını tam açıqlayıb deyə bilmirəm, amma nəticədə mən onu bilirəm ki, istənilən halda Azərbaycan ordusunun kazandığı hərbi zəfər sonradan təəssüflər olsun ki, Rusiyanın və digər dövlətlərin müdaxiləsi nəticəsində əslində ümumilikdə Qarabağın geri qaytarılması sahəsində siyasi zəfərə gətirib çatdırmadı. Təəssüflər olsun. Biz məsələyə iki cür yanaşa bilərik. Biz deyə bilərik ki, bu vətən müharibəsi idi mi, yoxsa bu ikinci Qarabağ müharibəsidir? Hansıdır bunun? Əgər Azərbaycan həqiqətən də ayın 9-una qədər artıq BMT-nin qətnamələrinin məcburi icrasının təmin olunması ilə bağlı çox zəruri və kifayət qədər tədbirlər gördüsə, sadəcə narahat olmayın, biz sizin üçün bunu edəcəyik deyib bizi aldadan Rusların indiki halda artıq qəbul edilmiş normadan, limitdən artıq əsgərinin ora çatdırılmaz. Mən indi sadəcə bir məsələyə də toxunum. Əgər Azərbaycana Rus qoşunlarının daxil olması, yəni bizim suveren hüququmuzu pozur mu məsələsi var? Nəzərə alaq ki, Azərbaycan Respublikasının konstitusiyasının preambulasında bu məsələ ilə bağlı bilirsiniz ki, konstitusiyanı qəbul edən xalq niyyətlərinin biri kimi Azərbaycan dövlətinin müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü qorumağı bəyan edir. Və Azərbaycan Respublikasının ərazi bütövlüyünün və qorunmasının da garantı bütün münasibətlərdə, həm daxili, həm xarici münasibətlərdə Azərbaycanı təmsil edən Azərbaycan Respublikasının prezidentidir. Digər tərəfdən əgər Azərbaycan Respublikası prezidenti dövlət müstəqilliyinin və ərazi bütövlüyünün də təminatçısıdır. Üç tərəfli mi görüşlərdə, Türkiyənin daxil olmaqla dörd tərəfli mi danışıqlarda, bu məsələlər barədə də çox ciddi, yəqin ki, danışıqlar olub və hansı nəyin qarşılığında hansı qərarların verilməsi də bugün hələlik tam açıqlanmadıqca da biz o suallara cavab verə bildik. Amma nəzərə alsaq ki, Konstitusiyanın 11-ci maddəsinə görə Azərbaycan Respublikasının ərazisi vahiddir, toxunulmazdır və bölünməzdir prinsipindən irəli gəlsək, biz bilirik ki, Azərbaycan Respublikasının ərazisi Azərbaycan Respublikasının konstitusiyasına görə heç bir halda özgənikləşdirilə bilməz, heç kimə də verilə bilməz. Ancaq Azərbaycan Respublikasının xalqının iradəsi olsa, yəni referendumda bu iradəsini ifadə etsə, Milli Məclisin qərarı ilə Azərbaycan Respublikasının dövlət sərhədlərində dəyişiklik aparıla bilər. Bütün bunları niyə sadalayıram? Ona görə sadalayıram ki, həm konstitusiyaya görə, həm də Azərbaycan Respublikasının bütün hüquqi, normativ hüquqi aktlarına görə bugün Azərbaycan Respublikası prezidentinin imzaladığı sənədə görə Rus qoşunlarının sülh məramlı kimi Azərbaycanın ərazisində müvəqqəti gəlməsinə dövlət başçısının verdiyi qərar onun şəxsi qərarıdır və o qərarının arxasında özü dayanacaqdır mənim qənaətimə görə. Çünki həm hüquqi müstəvidə məsələlər bir yanadır,
Putin İlham Əliyev arasında olan söhbətlərdə Putin'in özünü bu dəqiqə tərxək yerinə qoyub türkçülüklə məşğul olmasının da qarşısını almağı bilməlidir ki, Azərbaycan xalqı 10 milyonunun 10 milyonu da həlak olmağa hazırdır. Amma bu problemi mən hesab edirəm ki, Azərbaycan dövlətinin vətəndaşını, başçısını, xalqını aldadıb oyun quranların hamısının əli başı barmağı kəsilməlidir ki, bir də belə işlərə cəhd etməsinlər. Əgər biz hesab ediriksə ki, 9-undan 10-una keçən gecə imzalanmış bəyanatda yerinə yetirilməyən bəndə görə çatdırsaq ki, siz bəndi icra etmirsiniz və mən bəyanatdan imtina edirəm, sülh müqaviləsinə getmirəm, bizə kim nə edə bilər ki? Amma biz bu gün bilər, sonuclar. Nicat bəy, mən bunu siyasətçilərdən də soruşmuşam. Bəlkə də qənaətbəxş cavab eşitməmişəm şəxsən özüm üçün. Amma bir müstəqil, hüquqşünas, eyni zamanda siyasətlə də məşğul olmuşsunuz, aşağı yuxarı deputatlıqdan namizəd olmuşsunuz, haqqınız yeyilib. Bax, nə ola bilər Azərbaycan üçün sonuzları? Çünki biz bugün bu məsələni zəfər və yenidən işğal tandemində dəyərləndirmək istəyirik. Bax, biz zəfər qazandıq, Şuşanı aldıq, amma ondan sonra ölkəmizə zorla Rus qoşunları gəlib. Bax, belə bir şəraitdə biz bundan imtina edirik, millət olaraq imtina edirik. Bu ölkədə Rus qoşunlarının yeri yoxdur. Bu ölkədə gəlsə, qardaş Türkiyə, necə ki 1918-ci ildə gəlib, yenə də Azərbaycan xalqının iradəsi çərçivəsində gələ bilər. Azərbaycan xalqının iradəsi də dövlətin iradəsindən təbii ki bu məsələdə üst-üstə düşməlidir. Amma bu gün Azərbaycan dövləti Rusların gəlməsinə mani ola bilməyib ki heç. Hər halda bu məsələ qarşısında mən bu günləri Siyavuş Novruzovun açıqlamasına baxdım və şok yaşadım. Yəni adam milləti ayırır özündən, sonra Rus qoşunlarının çıxmasını Şərqi Avropada baş verən olaylarla bağlayır və sonradır qələbəmizə kölgə salanlar, kölgə salmasınlar, bu qələbəni həzm edə bilməyənlər qələbəmizin üstünə kölgə salma. Sən kimsən, mən kiməm, bu ölkə vətəndaşı deyilsənmi, niyə özünü millətdən ayırırsan? Bax, bir də bu. Bunlar ortaya çıxıblar, millətin Rus qoşununa qarşı olan təpkilərinə sanki özlərini sipər eləyiblər. Nə var, nə var ki, Putindən orden alıblar. Bunun mahiyyəti nədir? Mən bunu istəyirəm sizdən eşidən, Nicat bəy. Bilirsiniz, məsələ Azərbaycan hələ 1919-cu ildə Cümhuriyyətin hökuməti Qarabağda ermənilərlə danışıqlar aparıb və saziş bağlamışdı. Ermənilərin də qurultayı keçirilmişdi. Qarabağ erməniləri icmasının o vaxtı qurultayı və bu sazişi qəbulləmişdilər. Dərhal problemi yaratdılar. 20-ci ildə Rus qoşunları gəldi o vaxtı və bu məsələ dağıldı. İndi, əvvəl BMT-nin qətnaməsi, bax burada hüquqi məsələyə keçirəm, bəzən insanlarımız hüquqi tərəflərdən danışanda çox diqqətli olmurlar. Yadıza gəlir 1992-ci ildə Ağdərə rayonu ləğv edildi. Bəli. 1992-ci ildə rayon ləğv ediləndə 3 rayona verildi və bu qərar o cümlədən də BMT-də də bilirdi və digər ölkələr də bilirdilər ki, Azərbaycanın xəritəsində bu dəyişiklik var. Və 1993-cü ildə BMT qətnamə çıxaranda ki, ilk qətnaməni ki, Kəlbəcərdən, Azərbaycan Respublikasının Kəlbəcər rayonundan bütün xarici qüvvələr çıxarılsın ifadəsi olanda, orada yazmamışlar ki, 1988-ci ilin xəritəsinə əsasən. Orada yazmışlar ki, Azərbaycan Respublikasının bugünkü Kəlbəcər rayonundan və sonraki halda Ağdamdan, sonraki halda Zəngilandan və s. Bizim Kəlbəcər kimi, Ağdam kimi, Laçın kimi çox çətin bir xəritəyə malik olan, çətin bir
relief tarih olan yerlerden Ermenilerin çıxarılması elbette ki yaxşı nəticə. Şəhidlərimizin sayı az oldu, yaralılarımızın sayı az oldu. Ancaq bunun karşılığında Rusya imkan tapıb əvvəl hərbi olarak Qarabağ ərazimizi, Laçınımızı işğal etdi. Siyasi olarak Azərbaycanın üzərinə çox böyük bir və ağır bir yük koydu. Və bugün bəli, buyurun. Azərbaycan xalqı, Azərbaycan əskəri, Azərbaycanın Ali Baş Komandanı ilə bir yerdə bu problemin qarşısını üzümüzə gələn 4-5 ayda almasa, Azərbaycanı 10 ildən sonra Suriye gözləyir. Bu da mənim prognozumdur, gələcəkdə baxarsınız. Yəni, herhalde çox Rusya, həyəcan signalıdır. Rusiya heç vaxt sülh məramlı olmuyor. Dağıdıcıdır, yırtıcıdır, ara qarışdırandır, nakişliyinə məşğuldur. Suyun üzərində yazılan imza kimidir, onun attığı imza. Ona görə də Azərbaycanı bu baş verən proseslərdən, bu xalq olaraq, dövlət olaraq, bu korrupsiya elementlərini aradan qaldırıb. Azərbaycanda bugün ermənilərə, erməni lobbisinə, erməni mafiyasına, Kremlə bağlı olan adamları aradan çıxardı. Bu məsələlərin qarşısını almasaq bizim üçün çox çətin olacaq. Ona görə deyirəm, 2021-ci il bizim üçün çətin və sınav ilidir. Elə sizin dediyiniz həmin kontekstdə sualım var. Bizim əziz izləyicilər, verilişimizin sonuna yaxınlaşırıq. Təxminən 4-5 dəqiqəmiz qalır, amma bu sualı mütləq hörmətli Nicat bəydən soruşmalıyam. Canlı proqramımızı izləyirsiniz, açıq söz proqramını izləyirsiniz siz hal-hazırda. Hər gün saat 21:00-da biz sizin qarşınızdayıq. Ölkənin tanınmış simaları, ictimai siyasi şəxsiyyətlərlə bərabər sizə canlı proqramda ölkə problemlərinin deyirik və onların həlli yollarını sizə təqdim edirik. Lütfən verilişimizi bəyənin, lütfən imkan varsa paylaşın ki, daha geniş auditoriyaya bu problemləri çatdıraq və hörmətli Nicat bəylə, Milli Hüquq Evinin rəhbəri Nicat bəylə bugün ötənlə bir də hüquqi prizmadan diqqət edirik. Nicat bəy, qeyd etdiniz ki, indi Kremlə bağlı olanlar meydana çıxıblar. Geniş şeydən, ötən ildə mən şahidi oldum. Ən yüksək səviyyədə cumhuriyyət dəyərlərimizə qarşı hücumların şahidi oldum. Amma ən maraqlı tərəf budur ki, bu 10 noyabr sazişindən sonra Azərbaycanın suverenliyini hədəf alan, Azərbaycan xalqının hüquqlarını hədəf alan, ərazi bütövlüyümüzü hədəf alan bu 10 noyabrdan sonra Rus qoşunlarının ölkəyə gəlməsindən sonra o Rus başlar yenə də ölkədə fəallaşıblar, yenə də milli düşüncəli insanlara qarşı, milli liderlərə qarşı, Rəsulzadiyə, Elçibəyə qarşı yenə də hücumların şahidi olmaqdır. Nə baş verir? Mən istəyərdim bu barədə də sonda, hərçən ki bu məsələn daha çox siyasi tərəfidir, amma siz həm də siyasi cəhətdən də kifayət qədər aktivsiz. Bunu sizdən soruşmaq özümün borcum bilirəm. Mən hesab edirəm ki, bayaq dedim, Azərbaycan Respublikası birinci şəxsinin ətrafındakı Kremlə bağlı olan, erməni lobbisinə bağlı olan, mafiyalara bağlı olan şəxslər, texnologlar kənarlaşdırılmalıdır. Milli qüruru olan, milli kimliyi olan insanlar həmin yerlərdə həm texnolog olaraq, məsləhətçi olaraq bu işlərin icrasında olmalıdır. Necə ki, Azərbaycanda səhiyyə yoxdur, ölüb, Azərbaycanda da eynən xarici diplomatiya yoxdur və ölüdür. Necə ki, Azərbaycanın neçə illər ərzində dünyada bizi təmsil edə biləcək və qüvvəsi olan diaspora nümayəndələrimizin biri-biri ilə az qala müharibəsini təşkil edən bir komitə mövcud olub, bugün də ayrı seçkilik ruhunda işlərini davam etdirir. Yeri gəlmişkən, sabah biz bu məsələ ilə bağlı verilişimiz olacaq. Əziz izləyicilər, sabah saat 21-də biz ötən il həmrəy ola bildikmi və eyni zamanda diaspora komitəsinin fəaliyyəti ilə bağlı, yəni biz diaspora fəalı ilə
canlı bağlantımız olacak. Necat Bey buyurun. Buyurun siz devam edin. Ben bunu bir anons kimi sizin dediğinizi kuvvet olarak duydum. Azerbaycan Respublikası Azerbaycan Dövlət belədir. Azərbaycan Demokratik Respublikası, Azərbaycan Xalq Cümhuriyyəti hansı adda deyirsə deyir. Onun süquta uğradığı dövrdən bugünə kimi dünyada mühacirətdə yaşayan, ölən və qəbirləri olan birinci yerdə olan ölkədir. Azərbaycanın daxilinə, Azərbaycanı sevən adamların əl-ələ verib Azərbaycanı xilas etməsini istəyənlərin də arasına hökmən münaqişə salırlar. Və bu Kremlin ömür boyu diktəsi olub. Bu dəqiqə necə ki Asala gəlib oturub Xan kəndində Rusiyanın Kremlindən danışıqlardadır. Necə ki PKK terrorçularını hələ bu gündə nə Dağlıq Qarabağın ərazisindən, necə də Laçın Kəlbəcər arasındakı dəhlizdəki bazalarından yığışdırmayıblar və oradakı iştiraklarını davam etdirirlər. Necə ki Rusiya bugün bizim onlara verdiyimiz Laçın dəhlizinin vasitəsilə erməni hərbi birləşmələrini modernizasiya olunmuş silahla gətirib ora doldururlar. Bunun hamısı hara bağlıdır? Bizim daxilimizdə olan və o saydığım qurumlara və təşkilatlara işləyən şəxslərə bağlıdır. Nə qədər ki Azərbaycan dövlətinin başında duran şəxsin ətrafında milli insanlar olmayacaq, bizim problemlərimiz günü-gündən də artacaq və bizi sadəcə udacaqlar. Problem daha nədən qaynaqlanır? Əgər birinci gündə bizim çağırışımıza, bizim harayımıza ki, sülhməramlı qüvvələrin, BMT-nin xüsusi müəyyən edilmiş qaydada qətnaməsi ilə tanınmış status olmalıdır. Sülhməramlı qüvvələr öz başına deyillər. Onların məramı heç vaxt sülh ola bilməz. Pis məramlı ola bilərlər. Amma nəzarət mexanizmi, Azərbaycana Laçın dəhlizi ilə kim gəlir, hər birinin şəxsiyyət vəsiqəsi və avtomobil yoxlanmalı idi. Bağlanmış, imzalanmış bəyanatda göstərildiyi kimi erməni hərbi birləşmələri, yəni əlində silah olan hər bir erməni Dağlıq Qarabağ, Azərbaycan, Kəlbəcər, Ağdam və bütün ərazilərdən çıxarılmalı idi. Amma bugün Rusiyanın, o cümlədən Rusiya pərəst müəyyən qüvvələrin Kremldəki rəsmi şəxslərin çıxışlarından da görürük ki, hər biri Dağlıq Qarabağı ayrıca bir ərazi, coğrafi ərazi və dövlət kimi dünyaya tanıtırlar. Yəni biz bu barədə sonra danışırıq demək istəyən Matviyenkadır, Kələntaryan Lavrov, Şoygu, Putin də o cümlədən hamısı yarım ildən sonra, bir ildən sonra, tam gücləndikdən sonra, böyük bir baza yaratdıqdan sonra deyəcəklər ki, indi nə deyiriksə biz deyirik əcəb edir. Bax, onda bunun məsələnin qarşısını almaq çox çətin olacaq və mən yenə deyirəm, Azərbaycanı sevirik deyə bu dərdlərimizi danışırıq. Əlbəttə, əlbəttə. Və biz bu dərdlərimizi danışmalıyıq ki, bu haralarasa geçsin, çatsın. Mən çox təəssüflər olsun ki, ölkənin efir məkanı, əsas efir məkanı, yəni ölkə daxilində yayılan televiziyalarda yalnız tərif, mətiyələrdən başqa bir şey izləmirik. Amma bu problemlər deyilməlidir. Problemlər deyilməsə, bizi daha böyük faciələr gözləyə bilər. Və hörmətli Nicat bəy, siz də qeyd etdiniz ki, yaxın 4-5 ayda Rusiya qoşunlarının oradakı statusu ilə bağlı əsaslı addım atılmalıdır. Millət olaraq hal-hazırda iradəmizi ortaya qoymalıyıq. Bu 2001-ci ildə bizim əsas işimiz olacaq ki, biz o Şuşa zəfərinin bizə bəxş etdiyi o bir günlük duyğuları gerçəkdən gələn illərdə böyük ürək coşkusu ilə, ürək xoşluğu ilə davam etdirək. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı hörmətli Nicat bəy idi, Milli Hüquq Evinin direktoru.
Bizim verilişimizi izleyenlere teşekkür ederiz. Ve lütfen kimlerse beğenmiblerse lütfen beğenin ki daha çok izleyici cəlb eləyə bilək. Mən düşünürəm ki bu prosesi biz devam ettireceğiz. Her gün 21.00'da canlı programda size təqdim edeceğiz. Sabah da 21.00'da diasporamızın dünya azərbaycanlılarının problemleri haqda danışacağıq. Təbii ki uğurlar haqda da danışacağıq. Ama biz problemleri deyirik ki onların həllinə nail olaq. Müzat Bey, verilişimizin sonuna gəlib çatdıq. Sonda əgər bir neçə kəlməlik sözünüz qalıbsa, onu da izləyicilərə təqdim eləyək və sizə həm Həmrəli bayramı ilə bağlı, həm də gələn ilimizlə bağlı uğurlar diləyərək izləyicilərimizə də həmçinin. Azərbaycan xalqı, Azərbaycan xalqının nümayəndələri bu torpağa qanı ilə, canı ilə, soyu ilə, genetik olarak bağlı olanların hamısı bilir ki, en ne kadar küsürlülerimiz olsa da belə, bir balaca, birinin başı ağrıyan kimi hamı onun evinə yığışar. Yası düşer, yanına kaçar. Toy eder, yanına kaçar. Yani biz onsuz da həmrəyik de. Yani biz en çətin anda bir yerde olmağa məhkumuq yani. Ve baş veren hadiselerde, ben size bir dəqiq deyim. Ben deyirəm ki, eğer Azerbaycan xalqı dünyanın her yerinde həmrəlik olduğu halda iradə gösterip, birlik gösterip, çiğin-çiğinə dayanıp bu problemleri dəf etməliyik. Çünkü ben görürəm ki, Azərbaycanın ən ağır ili gəlir qabağda. Ən çətin ili gəlir qabağda. Yüz illərdən bizə miras qalan bəzi yerlərimizin də çox qorxulu bir məsələsi var. Azərbaycanın hər bir vətəndaşı da Azərbaycan ordusunun, əskərinin, zabitinin, Azərbaycan silahlı qüvvələrinin baş komandanının çiynində dayanır deməlidir ki, mənə əmr ver, irəli gedirəm. Biz hərbi xidmətdə olmuşuq, biz bilirik irəli getmək nədir. Biz bir dənə hürrey deyəndə, bir Allah əşbər deyəndə yerə yatanlar görmüşük. Ona görə də hər kəsin bu milli həmrəlik, milli birlik, milli zəfər, milli iradə gələcəyiniz mübarək olsun deyirəm. Daha gözəl illərə gedək və yeni təqvim ilində kaş ki, bizim dediklerimizin, narahat olduklarımızın bir çoxu da təsdiqini tapmasın. Teşekkür ederim size. Çok ben de teşekkür ederim Aziz Nicat Bey. İnşallah ki büyük ümidlerle, inam hissiyle 2021-ci ilə daxil oluruq. Size teşekkür ederim. Aziz izleyicilerimize teşekkür ederim. Bizi destekleyen, her zaman yanımızda olan izleyicilere, Kanal 13 efirinin 880 minə çatmasında artık biz 1 milyona hedefleyirik. Bize her zaman destek olan izleyicilerimize teşekkür ederiz. Ve inanırız ki 2021-ci il, 2020-ci ilde kalan işlerimizin reallaşması ile olacak. Sağ olun, sağlıkla kalın. Tanrı vətənimizi, Tanrı milletimizi korusun. Amin.